Xızıda bir nəfər şəxs vətəndaşların etimadından sui-istifadə edərək onları aldatıb. Xızı polisi isə həmin şəxsi tutublar. İndi həmin şəxsi elə siz də tanıyacaqsınız. Xızı rayon polis şöbəsi tərəfindən Samir Məmmədovun ətrafında aparılan tədbirlərlə onun müxtəlif vaxtlarda Xızı, Siyəzən və Şabran rayonları ərazilərində sürücüləri müxtəlif bəhanələrlə yolun hərəkət hissəsində saxlatdığı, imkansız xəstə olması və müalicə üçün pula ehtiyacı olduğunu bildirərək onlardan aldatma yolu ilə pul aldığı məlum olub. Quba-Bakı yolunun Xızı rayonu ərazisindən keçən hissəsində dəfələrlə sürücülərə qarşı xırda talama növündə inzibati xəta əməlini törətmiş şəxsin əvvəllər Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunmuş Siyəzən rayonu Zarat kənd sakini Məmmədov Samir Etibar oğlu olması müəyyən edilərək Xızı rayon polis şöbəsinə gətirilmiş, onun barəsində Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 227-ci maddəsi ilə inzibati xəta haqqında protokol tərtib edilərək toplanmış materiallar baxılması üçün Xızı rayon məhkəməsinə göndərilmişdir. Dindirilmə zamanı Samir Məmmədov törətdiyi cinayət əməllərini itiraf edib. Çox dəfələrlə Allah'a pulları hələ ki kesmişdim. Sən əməlindən çox peşmanam, bir dəfə səhvlərə yol qıtı bilməyəcəm. Polis əməkdaşları Samir Məmmədovun digər analoji cinayətlərdə iştirakını da istisna etmir. Əgər onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, həmçinin Xızı rayon polis şöbəsinə şəhər telefonlarından 023 31 501 31 nömrəsi ilə əlaqə saxlayaraq məlumat vermələri xahiş olunur.